علي فصاحة، علي بلاغة، علي كرامة مولا، علي شجاعة، علي شهامة، علي رشادة مولا. اللهم وفر حظي فيه من النوافل، وأكرمني فيه بإحضار المسائل، وقرب فيه وسيلتي إليك من بين الوسائل، يا من لا يشغله إلحاح الملحين. يا الله، bugün mənim öz vəzifəmdən artıq müstəhəb əməlləri yerinə yetirməyə müvəffəq et və mənə bütün vəzifə və məsuliyyətlərimi hazırlayıb əməl etməyi kəramət et. Ey o kəs ki, dilənçilərin israrı və çox təmənna etmələri onu haqdan geri qoymaz, bugün sənə yaxın edən vasitələrin daha yaxın vasitəsini mənə yaxınlaşdır.